Selamun aleyküm az değerli izleyicilerimiz, değerli müşterilerimiz. Yeni bir günden yeni bir mənzilden karşınızdayıq. Mənzilimiz Yeni Yasamalı Mərkəzində yerleşir. Mənzilə keçməzdən öncə kanalımıza abunə olub bizi izləməyi unutmayın. Allah ev olmayanları ev qismət eləsin. Deməli, değerli izleyicilerimiz, bura mənzilin gördüğünüz kimi kol hissəsidir, yer istifoldur. Mənzilimiz daxili kreditlə satışa çıxıbdır. Radno 3 otaq 118 kvadratdan ibarət olan bir mənzildir. Bura mənzilin giriş hissəsidir, gördüyünüz kimi istifol, gizli işıqlar, spot işıqlar quraşdırılıb, təmirdən sonra yaşayış olmayıb. Belə dəyərli izləyicilərimiz, bura ilk növbədə mənzilin zal hissəsidir, gördüyünüz kimi geniş 30 kvadrata malik olan bir zal hissəsidir. Mənzilimiz 19 mərtəbəli binanın 19-cu mərtəbəsində yerləşir. Burada gördüğünüz gibi spot işıqlar quraşdırılıb, gizli işıqlar quraşdırılıb. Buradan isə çıxanda, bura kladovka yerimizdir. Gördüğünüz gibi. Buradan isə ortada mənzilin mətbəxi yerleşir. Burada mətbəx də istifoldur. Dəyərli izləyicilərimiz, mənzilimiz Yeni Yasamalı Mərkəzi Bravo Market bizim marketin yanında yerleşir. 19 mərtəbəli binanın 19-cu mərtəbəsində. Buradan balkona, mətbəxdən balkona çıxışımız var. Gördüyünüz kimi radiatorların yerləri hamısı, kollektor sistemlər hamısı çəkilib. Mənzilimiz daxili kreditlə satılır. Mənzilimizin İlkin ödənişi 57 min manatdır. 3 otaqlı radnoy 118 kvadrat. Bura isə mənzilin santer qovşağı yerləşir. Burada istifoldur. Aksesuarlar quraşdırılıbdır. Buradan isə uşaq otağı və valideyn yataq otağı. Bura isə valideyn yataq otağına daxil oluruq. Burada da laminat, spot işıqlar, gizli işıqlar quraşdırılıb. Buradan isə balkona çıxışımız var. Belə ki, gözəl geniş balkonu var. Biraz balkonda işlər qalıb, emisiya işi. Onda inşallah ev sahibi evi aldıqdan sonra təfri veriləcəkdir. Bir emisiya vurub, təfri veriləcəkdir. Mənzil dil vuruladığım kimi təmirdən sonra yaşayış olmayıb. Burada radiatorlar quraşdırılıb. Buradan isə mənzilin uşaq yataq otağıdır. Burada balkona çıxış var, bayaqca balkona çıxışdır. Belə. Aboylar zövqlə seçilibdir. Zambatin aboylarıdır, İtalyan aboylarıdır. Belə dəyərli izləyicilərimiz, yeni vurğulayan mənzilimiz Yeni Yasamalı Mərkəzi, bizim market, Bravo Marketin düz yanında. İnşaatlar metrosunda piyada 5-6 dəqiqəlik məsafədə. İlkin ödəniş 57 min manat, 10 il ərzində ayda 1167 manat. Nağdi qiyməti mənzilin 135 min manatdır. Belə dəyərli izləyicilərimiz, əlavə suallarla bağlı görsədilən nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bizi izlədiyiniz üçün təşəkkür edirik.